Salam, Realdasınız. 44 günlük vətən müharibəsi Azərbaycan ordusunun Cənubi Qafqazda ən güclü ordu olduğunu bir daha isbat etdi. Qələbəmizi şərtləndirən təkcə hərbçilərimizin yüksək peşəkarlığı, kadr hazırlığının yüksək səviyyədə olması ilə deyil, eyni zamanda ordumuzun maddi-texniki bazasının güclü olması idi. Başqa sözlə, 2-ci Qarabağ müharibəsi müdafiə sənayemiz üçün də böyük sınaq oldu və Azərbaycan bu sınaqdan baş ucalığı ilə çıxdı. 30 il müharibə şəraitində yaşayan Azərbaycanda ordu quruculuğu prioritet istiqamət olub və müdafiə sənayemizin gücləndirilməsi də bu istiqamətlə paralellik təşkil edib. 2005-ci ilin dekabrın 16-sında yaradılan Müdafiə Sənayesi Nazirliyi geridə qoyduğu 16 il ərzində hansı inkişaf yolu keçib, necə təkmilləşib? Verilişimiz boyu bunu həmkarım, hərbi jurnalist İlqar Mikayloğlu ilə müzakirə edəcək. İlqar, xoş gördük sən. Hər vaxtın xeyir. İlqar, qeyd etdiyim kimi 2005-ci ilə qədər, yəni Müdafiə Sənayesi Nazirliyi yaradılana qədər biz sırf ithaldan asılı olan bir ölkə olmuşuq. Nə baş verdi ki, müdafiə sənayemiz belə sürətli inkişaf etdi? Bəcə, birincisi nəzərə alaq ki, biz müharibə eləyən ölkə idi və həmin dövrdə mütləq və mütləq xarici silahdan, sursatdan, ümumiyyətlə istənilən xarici məqamlardan asıllığımızı mümkün qədər azaltmalıydıq. Elementar hətta patronları götürəndə belə baxanda balaca bir sursatda, amma fakt hər halda döyüşdə çox böyük rol oynayır və bəlli məsələ ki, döyüşdə patronun istifadəsi milyonları ötüb keçir və belə olan halda təsəvvür edək, hansısa bir ölkədən asılı olmağın müharibə dövründə sənin nə qədər artıq ziyana getməyin deməkdir. İqtisadiyyat çox böyük zərbə altında qalır. Plus, aydın məsələdir ki, sən hansı ölkələrdən silah alanda yenə də həmin ölkələrin özündən asılı vəziyyətdə qalırsan. Onların təmiri, modernizasiyası, detalları, elementlərin dəyişməsi, onların müxtəlif formada hansı elementlərlə təmin olunması yenə də xaricdən asılı olursa, bu əlavə puldur. Və bir qayda olaraq dünyanın silah biznesində məhz hesab ona götürür. Mən silahı satdım və məhz bu silahın modernizasiyası əlavə olaraq mənə mütləq və mütləq pul gətirməlidir. Bu, təbii ki, həmin o silahı alan ölkə üçün çox ciddi itkilərdir. Digər tərəfdən, əgər müharibə dövründə bəlli məsələ ki, sənin texnikanı da itirirsən, sursatda xərcləyirsən və bunun arxası gəlməlidir və bu dolmalıdır. Bunun üçün mütləq və mütləq yenə də sən xarici ölkədən asılı qalmamalısın. Mütləq öz bazın olmalıdır ki, elementar heç olmasa onu təmir eləyə biləsin. Belə olan halda təbii ki, Azərbaycanın çox düzgün bir strategiyası var ki, Azərbaycan mütləq və mütləq öz hərbi sənaye bazasına malik olmalıdır. Hələ nəzərə almaq lazım ki, Sovet dövründə bizə müəyyən məqamlarda zavodlar, bazalar qalmışdır və bunun hesabına bizim özümüzün Müdafiə Sənaye Nazirliyimizi yaratmaq, plus öz mütəxəssislərimizi yetişdirmək, plus onların müqabilində növbəti nəsil mütəxəssisləri yetişdirmək mütləq vacibdir. Bunun öhdəsindən gələ bildik. Yəni, biz üçün ən əsas birinci müharibə şəraitində olmağımız bizi bu istiqamətdə sürətləndirdi. İkinci tərəfdən, hər halda baxma, biz Qafqazlıyıq da, hər bir Qafqazlı kimi də bizim silahı olan marağımız çox böyüdür. Və bu da heç də sonuncu bir mərhələ deyil. Əslində qalsa, biz bir qayda olaraq hansısa ölkələrdən silah alanda mütləq onu necə modernizasiya eləmək olar üstündə çox ciddi düşünürük və bu istiqamətdə bizim əla uğurlarımız var. Elementar biz götürsək, ən sadə silahı götürəkdə, mənə üçün hər halda sadədir, Kalaşnikov avtomatını götürəndə Azərbaycan Kalaşnikov avtomatını tamam başqa bir mərhələyə qaldıra bildi. Kiməsə kişi görsənə bilən modernizasiyaların hesabına, nəyisə dəyişməyin hesabına artıq Azərbaycanın istehsalı olan Kalaşnikov avtomatını ələ götürəndə tamam başqa adından təbii ki, xəzri sinifi ilə bizdə gelir. Baxırsan ki, tanıyırsan, amma ergonomik cəhətdən əlbə çox rahat oturur. Başa düşürsən ki, sən bu silahla daha böyük işlər görə bilərsən döyüş ərəfəsində. Eyni zamanda, misal üçün, standart avtomatın üstündə hansısa bir nişangah və yaxud aksesuarları yığmaq çox çətindirsə, Azərbaycanın istehsal elədiyi avtomat özü deyir ki, mənim üstündə nə lazımsa hamısını yığ. Tək ki, sən bu ilə normal döyüşə biləsən. Yəni, öz qatqımız var. Var, istənilən texnikada, istənilən silahda, hətta sursatlarda belə bu var. 2-ci Qarabağ müharibəsi onu göstərdi. Elementar, orada da bir misal çəkim. Adi aviasiya bombaları var, 250-500 kiloluq, kalibr nə deyirlərdi onlar. Və onları təyyarə bir qayda olaraq uçaraq nişan alıb atmalıydı. Uşaqda hamısı ki, o daş atmırdı, nişan alırdı, dəyər-dəyməz məsələsi vardı. Amma Azərbaycan burada həmin o adi formada atılacaq aviya bombaların üstünə lazer başlıqları quraşdırdı. Bu, artıq həmin o bombanın 100-100 hədəfə dəyməsi demək idi. Və bu, həm düşmən üçün çox böyük şok idi, həm də digər tərəfdən bizim potensial alıcılarımız baxdı ki, əgər Azərbaycanın belə
qüdrəti varsa, niyə görə də Azərbaycanla biz iş görmək? Çünki əslində qalsa bu çox çətin bir işdir. Adi aviabombanın üstünə lazer başlığı qoymaq hər ölkənin işi deyil. İlqar, Azərbaycan dünyada özünün hərbi sənaye kompleksinə malik olan ölkələr sırasındadır. Bir mütəxəssis olaraq, sən bu bazanı necə qiymətləndirirsən? Biz nələr istehsal edirik ümumiyyətlə? Siz bayaq patrondan digər məsələlərdən danışın, hər halda daha ətraflı şərh istəyir. Mütəxəssis çox güclü səsləndi, əslində qalsa. Amma ümumilikdə belə baxanda, bəli, bizim istehsal bacarıqlarımız həddən artıq çoxdur. Patrondan tutmuş ən yüksək texnologiyalara qədər 21-ci əsrdə aparılacaq müharibənin lazım olacaq silahları, pilotsuz uçan aparatlar, süni intellektin əsasında qurulacaq hansısa bir texnologiyalar, pilotsuz zirehli texnikalar, bütün bunların hamısını Azərbaycan özü göstərdi. Bu özü Allah istifa- demişkən, İtiqovandan söhbət edir. İtiqovandan söhbət edir. Göstərdi, düzəltdi, istifadə elədi və sübut elədi ki, belə də olmalıdır. Başqa variant yoxdur. Həddən artıq çox silaha sayma olar ki, Azərbaycan bu dəqiqə istehsal edir və bu silahların hər biri özünü müharibədə çox gözəl göstərdiyindən onu digər ölkələr artıq almaq marağındadır. Avtomatından tutmuş, biz adi PK pulemiotları var, hər halda hərbi xidmətdə olanları çox yaxşı bilir. Biz PK pulemiotunun özünü elə bir səviyyədə modernizasiya elədik ki, dünyada brend sayılan FN Minimi pulemiotları Amerikanın və Belçikanın istehsal olan o pulemiotlarla bir sinifə qalxıb və PK-nın o sinifə qalxmasında birbaşa Azərbaycan mütəxəssislərinin əməyi böyüdür ki, elə bir silahı sən belə bir səviyyəyə qaldırırsan. Bu, sözün əsl mənasında belə fantastik bir addımdır. Mina atanlar, bəlli məsələdir ki, müasir döyüşdə çox primitiv də görsənsə, amma mina atan dağlıq və şəhər şəraitində çox lazım olan silahlardır ki, Azərbaycan onun istehsalına yenə də öz modernizasiyası ilə və yenə də həmin o mina atanlar üçün eyni zamanda minaların da istehsalını artıq lazımı qaydada qoyub gedir. 107 mm-li reaktiv mina atanlar var ki, Qarabağ müharibəsində istifadə elədi və o özünü çox gözəl göstərdi. Və bizim fəxr edəsi xüsusi sinfimiz var, snayper silahları. Dəqiqliyi sevirik. Almanlar kimi və məhz o nöqtəyə nəzərdən bizim bir neçə adda yalquzaq, yırtıcı, mübariz, istiqlal və mənim çox xoşuma gələn və həmişə atmaq arzusunda olduğum 23 mm-li snayper silahımız var ki, o artıq nonsens kimi səslənə bilər, amma fakt o kalibrdə Azərbaycan snayper silahı düzəldibsə və bu silah artıq hər yerdə göstərilirsə, bu tamam başqa bir mərhələdir. High level deyirlər də ingilisdə, yüksək mərhələdir snayper sinfində, snayper istehsalında. Eyni ilə zirehli texnikaların modernizasiyası, eyni ilə müxtəlif pikapların bazasında çox sürətli avtomobillər, zirehli transportörlar, dörd təkərli zirehli texnikalarımız ki, onlar da yenə də Qarabağda özünü çox gözəl göstərdi və bəlli oldu ki, bu növbəti mərhələnin texnikasıdır. Saymaqla qutarmır. Təsəvvürlə, mindən çox adda biz hərbi təmayülü məhsul istehsal eləyirik və bu məhsulların hər biri özünü çox gözəl göstərir. Düzdür, demirəm ki, birinci dəfədən gözəl göstərir, amma silahı düzəldirsən, baxırsan, istifadə eləyirsən, onun müəyyən sınaqlarını keçirdirsən, uşaqlıq xəstəliyi deyilən bir termin var, o xəstəlikləri aradan qaldırırsan və silahlı qüvvələrə təqdim edirsən ki, belə bir silah var, bundan istifadə edə bilərsiniz, buyurun biz sizə veririk. Tapancalarımız, yəni biz artıq yüngül atıcı silahlar sinfində bütün yerləri doldurmuşuq. Bu bizim çox böyük plusumuzdur. Mina atanlar sinfində olan o yerləri doldurmuşuq. Sursat nöqtəyi nəzərindən, qumbara atanlar nöqtəyi nəzərindən, həddən artıq çoxdur, yəni onları başlasaq saymağa bulur. İlqar, Azərbaycan hər il beynəlxalq silah sərgilərində iştirak edir, silahlarımızı nümayiş etdirir. Belə sərgilərdən birində də xatırlayıram ki, sən iştirak etmişdin Abu Dhabidə. Azərbaycanın silahlarına maraq necədir? Maraq var idi və nəzərə almaq lazım ki, mən belə başa düşdüm ki, marketing nöqtəyi nəzərdə bizimkilər çox yaxşı işləyə bilirlər. Hələ elementar Abu Dhabini götürəm, elə bir yerdə bizim standımız qurulmuşdu ki, hamının birinci içəri girəndə bizi görürdülər. Bu plus, müsbət məqamlardan biri. İkincisi, biz İtiqovanlarla orada artıq müharibə bitmişdi, qalib idi və həmin Abu Dhabi sərgisində ermənilər ümumiyyətlə bomboş gəlmişdilər, o da çox güclü bir hakim yaratmışdı orada. Amma fakt bunun müqabilində Azərbaycanın özünün qalib silahlarını orada göstərməsi çox böyük marağa səbəb oldu və ələ xüsusda ki, bizim pilotsuz uçan aparatlara diqqət çox böyük idi. Digər tərəfdən, hətta bir sıra ölkələr, Kalaşnikov avtomatını, silahını istehsal edən bir sıra ölkələr Azərbaycanın istehsal elədiyi
avtomatların müəyyən elementlərinə xüsusi diqqət yetirirlər. Hətta mənim indiyə kimi yadımdadır, Kalaşnikov konserinin bir aparıcı mütəxəssislərindən biri var, Vladimir Anakoy. O gəldi, bizim avtomatı stenddə gördü və dərhal gəlib bizim avtomatın o güllə daraq, magazində əlin birinci ona atdı ki, siz bunu necə düzəltmişsiniz? Səbəb çox sadə idi. Orada standart olaraq 30 patron olmalıdır, amma biz daha çox tutumlu magazinlər düzəltmişdik. Və Anakoy belə baxdı ki, necə düzəltmişsiniz? Bizimkilər deyir ki, düzəltmişik də. Yəni, artıq bunu necə düzəltmişik, o artıq ikinci məqamdır. Mən onu sənə deyə bilmərəm, mən necə düzəltmişəm. Sən əslə qalsa mənimlə düzdür. Həmkar da olsaq, kimizə avtomat istehsal etsək, amma hər bir halda yenə də rəqib məsələsi var orada. Belaruslar çox maraqlandılar yenə də həmin elementlərdən. Ərəb ölkələri çox maraqlanırdı bizim pilotsuz uçan aparatlarla. Təbii ki, türklərin özləri üçün də maraq kəsb edən məqamlar var idi. Snayper silahlarına bir sıra Afrika ölkələri çox böyük maraq göstərirdi. Avropa ölkələri daha çox bizim silah sursatımıza daha çox maraq göstərirdilər. Yəni, hər bir ölkə konkret olaraq ona nə maraqlıdırsa, həmin məqamları mütləq gözdən keçirdirdi. Və başa düşürdüm ki, bəli, bu sadəcə olaraq gəlib baxmaq deyildi. Bu konkret olaraq götürür, baxır və bizim mütəxəssisi axtarır, onunla danışır, hətta oturub bir yerdə müzakirələr aparırlarsa, bizim Müdafiə Sənayesi Nazirimiz orada görüşlər keçirirsə, bu artıq həqiqətən də perspektivdən xəbər verir. Bu demək deyil ki, dərhal gəldilər, danışdılar, vəssalam, biz silahı satırıq. Yox, birinci mərhələ, ikinci mərhələ, beşinci mərhələ və bunun müqabilində biz artıq Ali Başkomandamız da İspan mətbuatına verdiyi informasiya dedi ki, 30-dan çox ölkəyə biz silah ixrac edirik, sursat, ləvazimat ixrac edirik. Bu, zarafat deyil. Təbii, zarafat deyil və İkinci Qarabağ müharibəsində, 44 günlük müharibədə Azərbaycanın hərbi təcrübəsi artıq öyrənilməyə başlanılır, müasir silahlardan istifadə, ümumiyyətlə, hər bir şey və əminəm ki, burada məhz Azərbaycanın istehsal etdiyi silahların da öyrənilməsi, əldə olunması məsələsi də var, deyilmi? Elədir, bilirsən niyə, şurasında ki, əgər hansısa bir silahı sən düzəldirsən, Avropa döyüşmür, belə götürək də, regional olaraq götürsə, Avropa döyüşmür, amma Avropa silahlanır. Amma Avropa nə ilə silahlanır? Sadəcə olaraq, onların hər halda NATO-nun özünün standartları, maraqları var və bunun müqabilində onlar konkret olaraq müəyyən silahları silahlanmaya qəbul edirlər. Amma Avropa döyüşmədiyindən o silahların nəyə qadir olduğunu bilmir. Təlim başqa, döyüş başqa. Bunlar çox fərqli şeylərdir. Azərbaycan isə faktiki olaraq Qarabağ müharibəsində arsenalında olan bütün silahları sınaqdan keçirdi. Aldığı, düzəltdiyi, istehsal elədiyi və bununla da bir həm Made in Azərbaycan brendi yarandı artıq silah industriyasına və digər tərəfdən biz artıq bütün dünya göstərdik ki, bu silahlar yaxşıdır. Bunlardan istifadə eləmək olar, amma belə istifadə eləmək olar. Elementar pilotsuz uçan aparatlarla, artilleriya ilə və kamikaze dronları ilə biz dünyaya göstərdik ki, məhz uzaq məsafədən döyüşmək nədir, onun effekti nə dərəcədədir. Və yaxud da ki, tank əleyhinə idarə olan komplekslərin hansıları daha yaxşıdır. Məsələn, döyüşlərdə ermənilər tamam başqa tank əleyhinə sistemlərdən istifadə edirdi, biz tamam başqa. Nəticə göz qabağındadır, düşməndə artıq ümumiyyətlə tank qalmayıb. İndi dilənirlər, sözün əsil mənası tank dilənirlər. Biz artıq deyirik ki, biz heç nə lazım deyil, hər şeyimiz var, problem yoxdur. Atıcı silahların özü ilə həmin o vəziyyət yarandı və eyni zamanda hətta biz atıcı silahların sursatlarında belə müəyyən hansısa bir ştrixi dəyişirsənsə və yaxşılığa doğru dəyişirsənsə, o özünü döyüşdə göstərirsə və salam. Deməli, bu belə də olmalıdır. Bir qayda olaraq silah və yaxud sursatı düzəldəndə daha çox müəyyən məktəblər var. Məktəblər var ki, onu sadə və ucuz düzəldir. Elə istiqamət elə məktəblər var ki, deyir, yox, bu sadə yox, mürəkkəb olsun, amma mənim üçün döyüşdə daha çox funksiyanı yerinə yetirmək imkanı versin. Biz hər iki məktəbdən istifadə edirik və bu uğurla alınır. Hər halda Qarabağ müharibəsi bunu göstərdi. Müdafiə Sənayesi Nazirliyinin perspektivləri yüksək qiymətləndirir. Yaxın gələcəkdə daha nələri təkmilləşdirməyə və yaxud istehsalına imkanlar var? Bizdə yaxşı maraqlı məqamlardan bilirsən nədir? Şurasında ki, biz fantaziyaya yox demirik. Və məhz fantaziya yox deməməyimiz bizim mütəxəssislərimizə getdikcə hansısa bir silahın təkmilləşməsində, sursatın təkmilləşməsində və yaxud da ki, hansısa yeni bir silahın, yeni bir kalibr əsasında başqa bir silahın düzəlməsində imkan və şərait yaradır. Və məhz bunun hesabına biz həqiqətən də kimin üçünsə qeyri-adi görsənə biləcək bir silahı təqdim eləyə bilirik. Elə həmin o dediyim 23 mm-li sniper silahı hələ də mənim üçün qeyri-adi bir silahdır. Çünki mən bilirəm ki, o silahın mərmisindən, gülləsindən yox, məhz mərmisindən
zirehli texnikanı və aviasiyanı vurmaq üçün nəzərdə tuturlar. Amma biz onunla snayper silahı düzəldirik. O topun mərmisindən bir snayper silahı düzəldirik. Bu həqiqətən çox maraqlı bir addımdır və dünyada avtomatik fikirləşirəm ki, kimlər 23 mm-li snayper silahı düzəldib, bir maksimum iki ölkənin adı yadıma gəlir. Onlardan da biri kustar üsulla düzəlib. Amma bizdə zavod istehsalı olan təmiz bir silahdır. Və bu silahı biz tezliklə sərgidə göstərmişik, Bakıda keçirilən sərgidə göstərmişik və ondan sonra da təqdim olunur. Və məhz bunun hesabında artıq bizim tərəfdaşlarımız, strateji tərəfdaşlarımız həmin tip silahlara çox böyük maraq göstərirlər. Onların özlərində hansı müəyyən problemləri var və bu problemləri həll etmək üçün bu silahlar onlara mütləq lazımdır. Yenə də həmin o pilotsuz uçan aparatlara biz öz ştrixlərimizi əlavə edirik və əlavə elədiyimiz həmin o ştrixlər yenə də müharibədə potensial hansı döyüş əməliyyatlarında həmin o iti qovanların və yaxud da ki, başqa dronların daha effektiv istifadə olunmasına çox böyük köməkliyini göstərir. Sən iti qovanı düzəltdin, Qarabağ müharibəsində istifadə elədin, analizini çıxartdın, başa düşdün ki, zəif və müsbət cəhətləri hansıdır, zəifləri biraz daradan qaldırırsan və artıq yeni tip dronlar təqdim edirsən ki, buyur, bu silahdan hansısa bir ölkə ala bilər və öz müəyyən problemlərini həll edə bilər. Hər halda Müdafiə Sənayesi Nazirliyi əməkdaşlarının böyük hədəfləri var. Peşə bayramlarını qeyd edirlər. Buradan da bütün Müdafiə Sənayesi Nazirliyinin kollektivini peşə bayramları münasibətlə təbrik edirik. İlqar, sənə də təşəkkür edirəm maraqlı müzakirə üçün. Bizdən bu qədər hələlik.